Bugün Yasamal Rayon Məhkəməsinin inzibati binasında Bakı Hərbi Məhkəməsinin hakimi Elbəy Allahverdiyevin sədirliyi ilə Livanlı muzlu terrorçu Elcekciyan Viken Abrahamın məhkəmə prosesi davam etdiriləcək və ona bugün kollegiya iclasından sonra hökm oxunacaq. Qeyd edək ki, 1979-cu il təvəllüdlü və Livan Respublikasının vətəndaşı olan Elcekciyan Viken Abraham muzlu dəstə tərkibində Azərbaycan Silahlı Qüvvələrinə və Azərbaycan ordusuna qarşı qanunsuz əldə etdiyi silahlarla döyüşməkdə ittiham olunur. Eyni zamanda o Azərbaycan sərhədlərini qanunsuz keçmə maddəsi ilə də ittiham olunur. Törətdiyi cinayət əməllərinə görə Viken Elcekciyan Abraham Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 114.3-cü muzlunun hərbi münaqişədə və ya hərbi əməliyyatlarda iştirak, eyni zamanda 214.2.1-ci terrorçuluq, qabaqcadan əlbir olan bir qrup şəxs, mütəşəkkil dəstə və ya cinayətkar birlik, cinayətkar təşkilat tərəfindən törədildikdə 318.2-ci Azərbaycan Respublikasının dövlət sərhəddini qanunsuz olaraq keçmə və digər maddələrdə nəzərdə tutulan ittiham elan edilərək barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri elan edilib. Qeyd edək ki, məhkəmə prosesini izləyəcəyik və prosesdən sonda isə hökmdən ən son məlumatları sizə çatdırmaqda davam edəcəyik.